اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك، عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار، ولا جعله الله آخر الأهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليك يا باب الحوائج، السلام عليك يا أبو الفضل العباس ورحمة الله وبركاته. عزيز حرمات دوستلار الزهرة كانال الزيانلار فترس برغرامي يوني بربرمدة سيزلان خزمات زولار إن شاء الله وصل المازية الغاب عبد الله الحسين عليه السلام وقرضا شباب الحوائج حضرت أبو الفضل العباس عليه السلام قدق أول زهر وصدق سلام مرسنا غاب عبد الله الحسين عليه السلام. السلام عليكم ساسيس كربلاء مولا آدم بخشور بيرن سلام من نغاب عبد الله الحسين عليه السلام. السلام عليكم جمعنس مبارك olsun. السلام عليك يا أبا عبد الله، السلام عليك يا ابن رسول الله، السلام عليك يا ابن أمير المبين سيد الوسين، السلام عليك يا ابن فاطمة سيدة نساء العالمين، السلام عليك سار الله وابن ساري والوتلة المهدور، السلام عليك وعلى الأرواح التي هلت بفنائك، عليكم مني جميعا سلام الله أبدا ما بقيت بقي الليل والنهار، السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي هلت بفنائك، عليك مني سلام الله أبدا ما بقيت بقي الليل والنهار، وجعله الله آخر الأهد مني لزيارتكم، السلام على الحسين وعلي ابن الحسين وأولاد الحسين وأصحاب الحسين، السلام عليك يا قمر بن هاشم، السلام عليك يا باب الهوائج، السلام عليك يا أمير المؤمنين، السلام عليك يا رسول أكرم، السلام عليك يا خانم فاطمة زهرة، السلام عليك يا خانم خديجة الكبرى، السلام عليك يا خانم زينب الكبرى، السلام عليك يا إمام حسن المصطفى، السلام عليك يا جميع الشهداء ورحمة الله وبركاته، السلام عليك 14 محسوملار، السلام عليك 12 إماملار، السلام عليك 5 آل أبا، السلام عليك 124 پیغمبرلار، السلام عليك أهل بيت النبوة، السلام عليكم ورحمة الله وبركاته، السلام عليك يا صاحب أسر والزمان، السلام عليك يا بقية الله، السلام عليك يا حجة الله، السلام عليك يا إمام الزمان، أجل الله فرج الطالة فرج الشريف، السلام عليك يا إمام السواتان، سلام olsun ağama, سلام olsun onun yarı ənsarına, inşallah xudavənd alım. Ağamın zuhuru ilə qəlblərimizi, gözlərimizi münəvvər eləyir inşallah. Onun zuhuru ilə dünyamızı abad eləyir inşallah. İnşallah ağanın gəlişi ilə dünyamız abad olar və cənnətül bəqi, məhcudül əqsa inşallah azad olar. Bu asudə gedib Kəbənin münəvvər ziyarət eləyir, bəqi qəbristanlığını ziyarət eləyir inşallah. Allahım xudavənd alım, ağanın gəlişini təcil eləyir inşallah. Allahım əcilli vəli kəlfərəc, Allahım əcilli vəli kəlfərəc, Allahım əcilli vəli kəlfərəc, Allahım əsəlli ələ Muhammed və Ali Muhammed və əcil fərəcəhum və səxil məxrəcə inşallah. Amin, amin, ya Rəbbəl aləmin, Allah razı olsun. Çox... Salamu alaykum, səhsiz Kərbələ müəllədən pəxş olur. Buyurun, salam və nəqab, Abdullah Hüseyin aleyhissalamı və qardaş Babil Havayiş, Hazreti Abul Fadl Abbas aleyhissalamı. Olsun. Əssalamu aleyküm, ya Rəbbim. Əssalamu aleyküm, ya ibn-i Resulallah. Əssalamu aleyküm, ya şəhid-i şühadə. Əssalamu aleyküm, ya sahib zaman. Əssalamu aleyküm, ya 124 min peyğəmbər. Allahım sən verin bu cümə xatirinə, əhiyə gecələrin hürmətinə, ağam çağırsın zəvvar olaq. İmam Hüseynə xatir, müşküllərimizi həll eləsin. Özü nəzər yetirsin biz zəvvarlara, Kərbəla şəhidlərinə xatir, İmam Hüseynin şəhidlərinə xatir. Ağam çağır gərək, özümüz orada canlı canlı səhər ziyarət edək. An verirəm Allahın bugünkü gecələrinə, fəzilətli gecələrinə. Allah sizdən razı olsun. Sağ olun, ağam, sağ olun. Allah ziyarət qabul etsin inşallah. Salamu aleyküm, səhsiz Kərbələ müəllədən pəxş olur. Buyurun, salam mənə qab, Abdullah Hüseyin aleyhissalamı. Axşamınız xeyir ağam, günəmiz mübarək olsun. Əssalamu aleyküm, ya Əbə Abdullah, vələ rəvvəhəlləti həllət bi finay.
Əleykə minni səlamullahın əbədən mabəqidir və bəqiyyülləli və nəhə Mələ cələhullahu ahirə ləhirin ili ziyarətdir Əs-səlamu ələ Hüseyin və ələ Ali ibn-i Hüseyin və ələ evladın Hüseyin və ələ əshab-ı Hüseyin Əs-səlamu əleykə ya qəmər ibn-i Haşim əbəl fəzilə Salam olsun Kərbəla şəhidlərinə Salam olsun 124 min peyğəmbərə Salam olsun 12 mama Bəqidə yatan müqəddəs ruhlara Salam olsun xanım Rüqəyyəyə Salam olsun xanım Fatimətü Zəhrəyə Salam olsun Rəsulallaha Salam olsun Kərbəlada şəhid düşən bütün şəhidlərə və Azərbaycan şəhidlərinə Ağa verirəm, qaynanam da salam versin Salam ağa Salam əleyküm ya Aba Abdullah Əs-salam əleyküm Fatimə Zəhrə Əs-salam əleyküm Salam verirəm Xanım Səkinəyə 124 min peyğəmbərə salam verirəm 12 imama salam olsun, 72 şuhadana salam olsun 14 məsuma salam olsun, 5 kimsələrə salam olsun Atamın, anamın adından salam deyirəm, Allah günahlarım bağışlasın Nəvələrim xəstədir, dua eləyirəm, Allah öz kömək olsun Ağamın əli ilə Allah şəfa versin cəmi xəstələrə, güzəl duların içində Allah bizi də qismət eləsin, bir də səsimiz Kərbəlaydan gəlsin Allah sizdən razı olsun, bu şəraitdə yaradıcı. İltimazı dua, ağa. Allah sizə kömək olsun, sağ olun. Allah ziyarətiniz qabul etsin, inşallah. Patros proqramı sizlərin təmasını inşallah hər vaxt gündə-gündə inşallah vəstələr qab Abdül Hüseyin aleyhissalamə salam mələsiz və qardaş Hz. Fadr Abbas aleyhissalamə hər vaxt biz inşallah sizlərin xizməti izləyir və salamlar getirir qab Abdül Hüseyin aleyhissalamə qardaş Hz. Fadr Abbas aleyhissalamə hər gündə sizləri yerin ayı biz yarı olduq Ələyizə yetirir, basalımız yetirir, qab Abdül Hüseyin aleyhissalamə. Hər vaxt dəyədər, inşallah bir yaxın zamanda hamımızın qısməti ol, gələs yaxından salam mələs Hz. Fadr Abbas aleyhissalamə. Qardaşım Hüseyin aleyhissalamə. Salamun aleyküm, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam mənə qab, Abdülal Hüseyin aleyhissalamə, qardaşı Babil Havaiş, Hz. Abul Fadl Abbas aleyhissalamə. Cəbəllah, əs-səlamu aleykə Əl-Əl Hüseyin, əs-səlamu aleykə Əli ibn-Əl Hüseyin, əs-səlamu aleykə Əvlad-Əl Hüseyin, əs-səlamu aleykə Əsxab-Əl Hüseyin, əs-səlamu aleykə Ya Əbül Fəzli Abbas ibn-i Əmir Əl-Möminin, السلام عليك يا رسول الله السلام عليك يا أمير المؤمنين السلام عليك فاطمة الزهراء سيدة النساء العالمين السلام عليك حسن ابن علي السلام عليك يا زينب السلام عليك يا صاحب الزمان يا إمام يا حسين سنة أن بررم دنو زهراء سلام الله عليكم خاتم bizi yaradan Allah'tan ister bizi arzularımıza sattırsın Günahlarımızı da bağışlasın, bizi düz yola da hidayət eləsin. Ağamız İmam Zaman Əleyhisselamın da zuhurunu təcil eləsin. Salam aleykum ağam. Əs-salam aleyk ya Resulallah, əs-salam aleyk ya Əbəbdullah, əs-salam aleyk ya Hüseyin ağam, əs-salam aleyk ya Əl-Əsker ağama, əs-salam aleyk ya Əl-Yəkbər ağama, əs-salam aleyk qulsuz ağam əbərfədə, əs-salam aleyk sahibə zaman ağama, Salam olsun Kərbəla şəhidlərinə, salam olsun Kərbəla əsirlərinə. Ya Hüseyin ağam, səni and verirəm, sən əziz olan övliyaların xatirinə. İstə bizim yaradanımızdan bizim günahlarımızı bağışlasın. Ya Hüseyin ağam, səni and verirəm, yenə də sən əziz olanların xatirinə. Bizi də zəvvar elə, nə olar, çağır bizi də, nə olar, ziyarət və səni yalvarıram. Ya Allah, səni and verirəm, orada yatan şəhid
əhl-i beytin xatirinə mənim balalarımın, gezdələrimin, qızlarımın, oğlanlarımın hacətin verir onlara xatirin olar. Yalvarıram sənə Allahım. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuh. Çox sağ ol, ağa, təşəkkür edirik. Allah ziyarətiniz qabul etsin inşallah. Aleykum səhsiz Kərbəla əməllərdən pəxş olur. Buyurun, salam mənə qab, Abdullah Hüseyin aleyhissalamə və qardaşı Babil Havaiç, Hazret Abul Fadl Abbas aleyhissalamə. Salam aleykum. Axşamınız xeyr olsun. Əs-salam aleykum. Əs-salam aleykum, ya Abu Abdullah, və alə ərvahilləti həllət bəfələik aleykum min. Əmiyən salamullah əbədən. Mə bəqidu və bəqiyyə ləylu və nəhar və ləq. الله الآخر الأخي مني لزيارتكم السلام على الحسين وعلي ابن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا أبا الفضل العباس مرزم الزواردي سنة فرم بيهل وعز أزمتي ويخلن الله شفاسم به جمع شفاسم به الله رزاق ماستم قربانم بده الله زيارتي قابل اتسن إن شاء الله Salamun aleykum, səhsiz Kərbəlayı müəllərdən pəxş olur. Buyurun, salam mənə qab, Abdullah Hüseyin aleyhissalam və qardaşı Babil Havaiç, Hazret Abul Fadl Abbas aleyhissalamə. Salam aleykum. Və aleykum əssalam. Yorulmayasız, sümez mübarək olsun. Bismillahirrahmanirrahim. Assalamu aleykə, ya Safinətun Nəcat. Assalamu aleykə, ya Bəqiyyətullah Ləzəm. Assalamu aleykə, ya السلام علیکه یا صاحب الزمان السلام علیکه یا خلیفت الرحمن السلام علیکه یا شریک القرآن السلام علیکه یا قاتل برهان السلام علیکه یا امام الانس والجان السلام علیکه و علی آباء الطاهرین و رحمت الله و برکاته السلام علیکه یا ابا عبدالله و علی الارواح التي حلت بفنائک علیک منی سلام الله ابدا ما بقیت و بقی اللیل و النهار ولا جعله الله لآخر العهد منی لزیارتکم السلام علی الحسین و علی علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین علیه السلام السلام علیک یا حضرت ابوالفضل عباس یا قمر منیر بنی هاشم السلام علیک یا حضرت علی اکبر السلام علیک یا حضرت علی اصغر السلام علیک یا جناب قاسم السلام علیک یا خانم فاطمی زهرا السلام علیک یا خانم خدیجه کبرا السلام علیک یا خانم زینب کبرا السلام علیک یا خانم رقیه السلام علیک یا امام حسن السلام علیک یا امیرالمؤمنین یا امیرالمؤمنین و السلام علیکم و رحمت الله و برکاته اگر اجازه بورساز بیدا شعر ماده بین آقا امام زمان آقای تعلق وار اگر اجازه بورساز اخیم بله بیرون بسم الله الرحمن الرحیم ای جز یاشلی دولانان تلری جل ازن سنیله حل جل سن ازن حل لمش جلری سلده بلایت باغنن جلری قصدن آزاد لبل بلری یا حضرت ابن الحسن الاسکری سن آقا اسلام و نجهبان سان روح علی فاطمنین نسان دردمزین تاره و درمانسان ملکمزین سفملی سلطانسان ساخلاسن الله بلا خوش منظری یا حضرت ابن الحسن الاسکری اخ جرم عزت علمن یاتماسن حق و جزل جزلری آغلاتماسن ایل نرو دامنی و تاتماسن Cəl ağa qanlar arada batmasın. Ey şəhədanın başının əksəri,
یا حضرت ابن الحسن العسکری بخ آغازان حال پریشان نرا ایل مدد بیچمه انسان نرا منتق مولگان گلتان نرا اندولا ناحق ناحق تچلن گان نرا سندد بیچار الوین جزدری یا حضرت ابن الحسن العسکری بیز آغازان مچدوبون یاری یوخ حضرت دین خادم و انصاری و زهدیوین ایلر ازاداری و دین زنان در و درباری و دویمه رو غالم ده در دیگری یا حضرت ابن الحسن العسکری دویمه رو غالم ده در دیگری یا حضرت ابن الحسن العسکری Allah and veririm İmam Hüseynivin hürmətinə, cəlalına, İmam-ı Zaman ağanın, İmam-ı Zaman ağanın zuhurun hər tezudlar yaxın elə, ağanın zuhurunda təcil elə, bizim qəlblərimizə bir bax Allah, günahlarımızı bəğişlə, günahları ağanı, zuhurun yubaldan günahları Allah, hamı müsəlmanların ürəyindən inşallah hamı əl çəksin. İnşallah ağa zuhur eləsin, dünya cübüsü olsun, Allah'a zarar olsun. İnşallah, Allah nəfəsə bərəkət versin, inşallah, və dələyəz qabil etsin, ziyarət qabil etsin, inşallah. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam ayın ağabı Abdillah Hüseyin aleyhissalam, qardaşı bir Fadl Abbas aleyhissalama. Səslər xata aldı. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam ayın ağabı Abdillah Hüseyin aleyhissalama. Salam qardaş. Aleyküm salam. Salam olsun ağam Hüseyinə. Salam olsun Əbəlfəz Abbasa. Salam olsun Fatimiyə Zəhra anama. Salam olsun Azərbaycan şəhidlərinə. Salam olsun, atam anam dünyasını dəyişib. Onlardan salam olsun ağam Hüseyinə. Ağa, qurban olun, bizi tezliklə ora dəvət elə, bizi də çağır, ya Hüseyin. Sana canım qurban, ya Hüseyin. Müsibətli günah canım qurban, ya Hüseyin. Mirdamətin işini sən düzəlt, ya Hüseyin, Allahın köməkliyinə. Aytacın üstüda girsin, Rəhmanın üstüda girsin, ya Hüseyin. Bidanın üstüda girsin, ya Hüseyin. Allah razı olsun qardaş sizdən, nə yaxşı bu verilişə hazırlamışsın. Çox sağ olun, var olun. Allah ziyarətiniz qabul etsin, inşallah. Salamun aleykum, səhsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salamun aleykum, ağabı Abdillah Hüseyin aleyhissalama ve qardaşı Babül Havaic, Hazret Abul Fadl Abbas aleyhissalama. Salam aleykum. Və aleykum əssalam. Salam olsun Əbəlfəzlə Abbasa. Salam olsun İmam Hüseyinə. Salam olsun 124 min peyqəmbərə. Salam olsun Əleyhissalama. Salam olsun Əli Əsgərə, Toysiz Qaysinə. Salam olsun 124 min peyqəmbərə, xanım Zəhraya, Rüqəyyə, salam olsun. Atam anam rəhmətə gedib, onların adından İmam Hüseynə salam göndərir. Anam İmam Hüseynin yolunda çox dövlədi ki, gedib ziyarətə gedənmədi. Onun adından salam göndərəm İmam Hüseynə, onun o dünyasını şəfaətli eləsin, xanım Zəhra ilə qonşu eləsin. Allahım ona xatir. Bütün nə bəlalar var, hamısını yer üzündən götürsün, övladlarımıza saf can versin, özümüzə saf can versin. Bütün nə mömin bacı qardaşların hamısına saf can versin. Salam olsun 124 min peyqəmbərə, salam olsun əleyhissalama, salam olsun xanım Zeynəbə, İmam Rızıya, hamısına salam olsun, canımız onlara fəda olsun. Balalarımız onlara fəda olsun, özü bir xəstəmizlərə şəfa versin. Uşağı olmayan övlad
Şah versin. Çox sağ olun, təşəkkür edirəm. Allah ziyarətiniz qabül etsin.